Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin Şəki Regional Şöbəsi bölgələrdə səyyar xidmət həyata keçirir. Bu dəfə idarə əməkdaşları Qax rayonunda əhaliyə xidmət göstəriblər. Gün ərzində 20-yə yaxın vətəndaşın müraciət ərizəsi qəbul olunub. Burada əsas məqsəd vətəndaşlara daha rahat əl çatanlığın təmin edilməsi və vətəndaş məmnunluğuna nail olmasıdır. Daxili İşlər Nazirliyinin göstərişinə əsasən əhaliyə xidmətin səviyyəsini artırmaq məqsədi ilə şöbəmiz tərəfindən xidmət ərazimizdə olan rayonlarda həftədə bir gün olmaqla sənədlərin səyyar formada qəbulu həyata keçirilir. Bizim məqsədimiz əhaliyə yüksək səviyyədə xidmət göstərməkdir. Həftə ərzində müxtəlif rayonlarda keçirilən səyyar xidmət əhali tərəfindən yüksək qiymətləndirilir. Onlar öz rayonlarında rahat şəkildə göstərilən xidmətdən razı qaldıqlarını bildirirlər. Oğlum yanına getməli idim. Bunun üçün xarici pasport almaq üçün Şəkiyə getmədim. Qax rayonunda mənə buna kömək edənlərə çox sağ ol deyirəm. Çox yaxşıdır bu xidmət. Biz Şəkiyə getməyi nəzərdə tutmuşduq. Sonra bildik ki, burada var. Qaxa hər həftə gəlir. Laf əladır, qəşəkdir. Çox yüksək səviyyədə, çox gözəl, çox bəyəndim. Tez və keyfiyyətli. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin Şəki Regional Bölməsi Şəki, Mingəçevir, Qəbələ, Oğuz, Qax, Zakatala və Balakən üzrə Azərbaycan Respublikası vətəndaşlarına biometrik pasportların verilməsini həyata keçirir. Biometrik pasportların verilməsi 1, 5 və 10 iş günü müddətində əhaliyə təqdim olunur. Tural Məmmədov, Kəmal Əliyas qızı, Cavad Mustafazadə, Qax.